Mən əgər gülürəmsə, bu qeyri-ixtiyari olaraq sizdə bir təbəssüm yaradır da. Bəli. Əgər mən gülməsəm, bulaşıcıdır. Bəli, mənfi hisslər də bulaşıcıdır. Mən əgər gülməsəm, biraz belə ciddi bir simada və yaxud da bir problemli sizə danışsam, siz ona uyğun sima alacaqsınız da. Bir saniyənin içində bizim hisslərimiz dəyişdi. His dəyişəndə düşüncə dəyişdi, fiziki olaraq biz dəyişdik. Deməli, insanın müsbətə və yaxud mənfiyə dəyişməsi, özəlində. Nəticədə həyatın dəyişməsi, onun üçün 10 saniyə yetər. Mənim belə bir kitabım var, bu şəhərdə kimsə yoxdur. Onun şuarı bundan ibarətdir. Xoşbəxt olmaq üçün 10 saniyə yetər. Ağciyər xərçəngindən əziyyət çəkən bir şəxslə həyatda hər şey olan bir nəfərin dostluğundan danışır. Bu sağlam insan, bu xəstə insanla ünsiyyət eləyəndə baxıb görür ki, bu xəstə olan və ömrünə 2 ay qalmış ağciyər xərçəngindən əziyyət çəkən bu insan həyata daha pozitiv baxır. Səbəbini soruşur və necə olub ki, insan belə dəyişə bilir. O da deyir ki, dəyişmək üçün illər, aylar lazım deyil də 10 saniyə yetər.